artıq başda işləmək üçün tam hazıram. Bir də ki, adam, bunların xəstələri ilə, yəni buradakı xəstələrlə bizim xəstələrimiz arasında tamamilə böyük bir fərq var. Alo. Murat. Ali. Ver anama telefonu. Ali. He, bala. Ana. Ana başın. Ana başımız sağ olsun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
فاضرب لهم مثلا أصحاب القرية إذ جاءها المرسلون Allah rahmet eylesin. Ölenlerinize. Hiç yüreğinsin. Bir de Murat sende. Her şey yakış olacak. İnşallah. Ölmemiş ki. Allah rahmet eylesin. Ölenlerinize var. Rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Ahır gelmiş. Sağ ol. Allah rahmet eylesin. Hazırlasınlar. Yemeği? Ferhat Melim. Ne Ferhat Melim? Niye maraklanmışsın? Ne de istiyorsan seni yok edeyim burada. Narahat olmayın. Bugün onunla mütlak danışacağım. Az. Benim bir sözümü iki eleyen olmayayım. Onu da mef eleyelim sen. Başa düştün? He, başa düştüm. Beli, başa düştüm. Başa düştüm. Başa düştüm. Elli siz görün. Kemal'e. Bile. Narahat olma. Ana bizlerin ümit vericidir. Ona göre de sakitler. Esas o da özün özüne inanasan. Başa düşürsen. Ama ben çok narahatım inanam. Narahat olma. Her şey yaxşı olacak. Xavər xanım kimi kaynanan var ya arkanda. Arkaya inan. Gözlemeye geldim. Yaxşı. Xavər xanım. Nədir? Analizdə bir problem var? Yox. Tam əksinə. Hər şey əladır. Gəlin biraz narahatdır. Çox stres keçirir. Ona deyin ki, bu qədər narahat olmağa gərək yoxdur. Mən başa düşürəm ki, bəlkə də mən düzgün hərəkət eləmirəm. Bəlkə də bunun üçün məni danlayacaqlar, sonra gəlib qəbrimə də söyəcəklər. Amma nə bilim. Narahat olmayın. Hər şey yaxşıdır.
Bir də ki, siz onlara görə çalışırsınız. Biraz soyuqqanlı olmaq lazımdır. Necə deyərlər, bir daş altda, bir daş üstə. Bu sir bizimlə bərabər qəbrə kimi getməlidir. Mənlə arxayın olun. Ay, şükür, bu tacların əlindən güclə gəlib çatdıq. Ha, şükür. Görəsən, Murad evdədir. Yox, bugün heç yerə getməli deyildir. Niyə? Bilmirəm. Murad, ay Murad, evdəsən? Ay, marketə düşməliydim, evə bəzi şeylər almalıyam. Ev yox, birazdan düşərəm. Sən niyə gedirsən ki? Murad evdədir. Nə lazımdır, gedib özü alıb gətirər də. Murad öz aləmindədir. Qızım, belə danışma. Nə danışma? Gəlmişsiniz? Gəlmişik. Nə oldu, həkim nə dedi? Həkim, nə deməliydi ki? Cavabı özündə axtar. Ona görə getmişdin həkimə. Qaydanda bunlar deyəsən. Ana olmasaydı, çoxdan bu evdən çıxıb getmişdim. Bir saat o, yəni mən oradayam. Hələ bu tıxaclar imkan versə, bəlkə də biraz tez çatdım. Yox, narahat olmadı. Hə, buyur. Doktor, deyəsən, telefonunuz işləmir. Hə, çıxartmışdır, necə bəyəm? Axırıcı pasiyyətimiz qalıb, göndərim onu yanınıza. Əzim, bir sana görüşürük orada, yaxşı? Mən də. Mən başa düşə bilmirəm, bu özəl klinikalarda nə xasiyyətdir belə? Deyərdən, həkim 10 dəqiqə çıxıb gedir. Çıxacaqda mənə lazım idi mənə bu. Bilirsiniz, doktor, cavan gəlindir. Deyir ki, psixiatrla danışmalıyam. Yazıqdır, bəlkə mi göndərim? Haa, yazıqdır. Yazıqdır, o zaman pul almayın da. O zaman onun konsultasiyasında pul almayın, pulsuz bıraxın, gəlsin. 10 dəqiqə, ondan çox olmasın. Yaxşı, baş üstə. Tələsirəm, biraz tez. Axı, niyə? Çünki daha həkimə getməkdə utanıram. Özüm fərz taparsan demirəm. İşdən başqa sən heç nə maraqlandırmır, yenə susuram. Amma bir uşaq nədir ki? Çoxlar bu problemi yaşayır. Amma sonra keçib gedir. Onda at bu kağızı ki, uza get həkimə. Əməli başda özü yoxlatdır. Sibut elə ki... Ağzına yenən danışma. Allah yəqin belə məsləhət bilir. Bilmişəm səndən, başa düşürsən. Çıxıb gedəcəm bu evdən. Xəbər xaldı məni saxlaya bilməyəcək. Necə istəyirsən elə delə? Get! Sən istədiyin yeməyi sənə üçün hazırlamışam. Çox sağ ol, qızım. Qulaq as, qızım. İki gündür mənə görün, baxım eləmirsən. Ay, kişi, bəsi də, bəsi də. Sən qarışma. Valla çatdırmıram. Sən anın təhsil pulu. Bilirsən də, evin bütün yükü mənim üstümdədir. Ya görmək, nə oldu bəs? Bu vaxta kimi çatdırırdın, indi xeyri ola. Ata, Allaha and olsun, iki gündür pul almaram. A kişi, mənə bax, dadaş, cibində olan qalan pulu var idi ya. Onu da apardı mənə üçün, daba dərmana verdi. Dərman aldı mənə üçün. Nə dərman? Dərman nədir? Belə gedməz. Dur ayağa. Ayağa dur! Getmə ətbəxə. Adamı süpürə başından durmuzanlar, a kişi. Qızımla təklikdə danışmaq istəyirəm. Çək ayaqları görüm. Ben de o yana diyan.
Qızım, dava dərman boş şeydir. Sənin ananın xəstəliyi düzələn deyil. Naxal yerə əziyyət çəkirsən. Canın da gedir, pulun da gedir. Mən də pulsuz qalıram. Özün ağıllı qızsan. Hər şeyi yaxşı bilirsən. Ata, sənə qurban olum. Göz görə görə anamızı öldürək. Allah götürər bunu. Allahdan ümid kəsilməz axı. Qızım, qurban olum Allaha. Sən nə qoyub nə axtarırsan? Sənin anandan dayı adam olmaz. Bunu sənə mən deyirəm. Dava dərmandan da əl çək. Artıq pulum var. Bir saxlayım dar günümüz üçün de. Ata, yavaş danış. Anam eşidəcək. Eşitməz. Eşidən də eşitsin də. Onsuz da o öz vəziyyətini yaxşı bilir. Ata, bəsdir. Ata, bəsdir. Nə olar, bəsdir. Ata, bəsdir. Nə ata, ata salmışsan, he? Ata, ata. Hələ mən yaxşı atayam. Qızım gecə bara gedir, danışmıram. Səhərə yaxın bardan taksi ilə qayıdır, yenə səsimi çıxartmıram. Başa düşürəm. Deyirəm, öz halal pulu ilə zəhmət çəkir, qazanır. Külü, sən elə bilirsən, sənin qazancından mənim xəbərim yoxdur. O nə sözdür deyirsən, qardaşımın təhsil haqqını verirəm. Verməlisən də, bəs kim verməlidir? Sən bacısan. Qardaşın arxasında dayanmalısan. Ata, günah günah danışma. Bilirsən ki, bu evin bütün yükü mənim üstümdədir. Qaldı ki, qardaşım, əlbəttə ki, o mənim qardaşımdır. Mən onun əziyyətini çəkməliyəm, son qəpimə qədər ona xərcləməliyəm. Sən heç xəbərin var? Qardaşın sənə görə xəcalət çəkir. Universitetdə uşaqların yanında diyana bilmir. Hamı səndən danışır. Amma mən yenə də özürəm. Əli, orada nə işin var? Əli! Əli! Hara gedirsən? Nəsə olur? Yox, yox, sonra danışaq. Murad! Əli! Murad, hara gedirsən? Heç ana, birazdan gələcəm. Deyəsən, Əli zəng eləmişdi. Harasa çağırdı. Əli? Harasa çağırırdı. Nəsə olub? Məncə yox. Allah kaş bütün qardaşları belə mehriban eləyəydi. Xəvər xala, mən bu evdən getmək istəyirəm. Nə? Getmək? Belə şeyə çağılıba bilə gətirməkinə. Sən mənim gəldimsən. Əgər bir sıxıntın varsa, mənə deməlisən. Dözməlisən. Mən səni həmişə güclü bilmişəm. Daha bacarmıram. Özümü əl ala bilmirəm. Bax, qardaşı zəng eləyən kimi o saat getdi. Amma mən nəsə deyəndə oğlun həmişə bəhanə tapır. Buraxın mənə gedin də. Qızım, özünü ələ al. Özünü ələ al. Biraz da döz. Dözməlisən. Sənin anan nə zibildir ki, ondan olanda nə olsun? Mənim oğlum olur. Oxuyan olur. Oxuyub nə olacaqsan? Avara fərqsiz bir vəzin biri. 100 dəfə demişəm ki, mənim... Həm ki, mənə layiq özünüzü aparın. Onlar görməm sənə sən. Restoran saxlayırlar. Obyekt saxlayırlar. Başının birindən küp, birinə minirlər. Ataların cimlə pıl qoyurlar. Bu nə var? Mənim oğluma bak. Sən kim oğlum boynu yerə soxun mən. Heç. Biz nə edə bilərik axı? Başqa uşaqlar atalarından fəxr edir. Amma bizim bu sahədə bəxtimiz gətirmir. Amma sən narahat olma. Sən bacın hələ ölmür. Mən sənə söz verirəm. Sən baş-başaq eləməyəcəm heç vaxt.
İnan mənə, nə olar? Qaldı ki, o sözünə sən ona fikir vermə. Mən nə qədər ki, sağım səni oxudacam. Əlimdən gələni eləyəcəm. Sən öz məqsədinə çatasan. Sən niyə qayıtdın ki? Getməyinlə qayıtmağın bir oldu. Nəsə olur? Hər şey qaydasındadır. Ələ anbəs. Bilmir. Zəng edirəm, telefonunu bağlayıb. Ecəni bilmirəm, zəng edirəm, telefonunu bağlayıb. Sən bilmirsən, sən nişanlın ardadır. Sən onunla görüşməyəcəkdi. Görüşməliydim, amma gəlmədi. Bəlkə nəsə olub? Evlərindən soruşmuşsan? Yox. Həkim adamdır. Yəqin ki, işi çıxıb. Sən bilmirsən, sənin nişanlın hardadır. Sən belə sakit oturumsan, hə? Biri bir-birimizi telepatiya bağlayır. Mən əminəm ki, hər şey qaydasındadır. İndi bir xəbər çıxar. Mən sənin yerimdə olsaydım, bilirsən mənim yəni. Atamın evə gec gəlməyinə bir əncam çəkərdin, hə? Sən böyük bacısan. Bütün bunların hamısına sən çarə tapmalısan, amma sən susursan. Niyə? Bəsdir. Ata, gəl, gəl. Axşam üstü. Axşam üstü. Axşam gecəyəcəm. Xaricdən qonaqlarım var, narahat olayım. Yaxşı? Nə yaxşı? Dincəl, Ata, dincəl. İşlərin necədir? Yaxşı, yaxşı. Klinikanın damıyla bağlı tapşırıq vermişəm. Xarici qonaqları yola salım, mənə bir gün orada həll eləyəcəm. Yaxşı? Sağ ol, Ata. Yaxşı ki, varsın. Xaricdən gələn qonaqlara sabah da bir şey saxla. Bugün hər şeyi açıb tökmə, yaxşı? Bütün bunları inanırsan, gündə xaricdən qonaqlar gəlir. Bəlkə də Xarici İşlər Nazirliyində işləyir atamız, xəbərimiz yoxdur. Bəs. Anamız bu evə gəlməsə, daha çox işlə gələcək başımıza. Sənə deyirəm, bəsdir. İki vizin arasında qalmaqdan bezmişəm. Axşamın xeyir, Kəmalə. Salam, Əli. Salam, anam. Buyur. Bu xanım. Bu xanım mənim ən yaxın xəstəmdir. Bu gecə bizdə qalacaq. Elə mənim otağımı da verərik bu xanıma. Murad da elə sənlə danışandan sonra qəfil harasa qaçıb getdi. Nəsə olur? Yox, nə işin olmuyor. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Əli, olar sənə bir dəqiqə. Kəmalə zəhmət olmasa xanım əlin otağına apardın. Hə, buyur. Buyurun, buyurun. Başın xarab olur. Bu qızın bizim evdə nə işi var, hə? Dedim axı, xəstəmdir ana. Bir gecə qalıb gedəcək. Burada nə var ki? Bir gecə azdır məyər. Küçənin o biri tayında nişanlın yaşayır. Bilsə, aləmi dağıdar. Elə düz də eləyər. Ana, narahat olma. Sabah aparıb onu atasına təhvil verəcəm. Narahat olma, yaxşı? Düz yolun yolçusu durub yad kişinin evinə gəlməz. Yaxşı da ana. Xalqın qızı haqqında belə danışmadı. Yaxşılıq eləməyi sən bizə öyrətmirsən. Biz başqa cür bacarmırıq axı. Heç olmasa xəbər eləyəydin. Bayaqdan zəng vururam, sənə zəng atmır. Eybi yox, qoy atanın ili çıxsın. Evləndirəcəm səni. Bir də xalqın qızını bu qədər gözətmək olmaz axı. Ay, lənət şeytən alıb yadımdan çıxıb mənimə. Nə? Mən birazdan gələcəm. Zəhmət olmasa göz qulaq olursan. Hara gedirsin ki? Ləman gilə. Bəlkə zəng eləyirsən? Yox, bir zəngdə günahlarımı yuya bilmərəm. İndi gəlirəm. Sənə tapşırıram. Axşamınız xeyir. Əli, şükür Allah ki, gəlib çıxdın. Sağ salamatsan. Hə, ləman evdədir? Şübhə, elə
Ləma, gör kim gəlib. Sənin üçün yaman narahat idi bayaqdan. Hə, başa düşdüm. Mən getdim, aşağıda işlərim var. Bağışla. İstəmədən oldu. O ki qaldı telefona. Başda indi bəhanələr. Telefonumun şarjı bitmişdi və ya suya düşmüşdü. Yox. Özüm qəsdən söndürmüşdüm. Hətta belə, xeyir ola. Çünki xəstələrimdən biri intihar eləmək istəyirdi. Onu qutarmağa çalışırdı. Vav, nişanlımız Superman imiş ki, xəbərimiz yoxdur. Nə oldu? Xilas edə bildi? Hə, şükür. Başa düşdüyün üçün sənə özlərini təşəkkür bildirmək istəyirəm. Ləman, bəlkə deyirəm, gedək gözəl bir yerdə bir şam eləyək. Hə, nə deyirsin? Yox, əlişqa. Bilirsən ki, məndə hər şey birinci güllədəndir. İkincisinə həbəsim olmur. Sabah öz günahlarını yuvarsın. Girin, bəlkə qızı da çağıraq. Hə, birə qalmışdır. Yaxşı da Kəmalə. Yazıq şokdadır, hamımız onun vəziyyətində ola bilərik. Kəmalə düz deyir. Yad qızının bizim süfrənin başında nə iş var, hə? Sabah bu qıza görə bizim başımız ağrımasa yaxşıdır. Ona ələ ağıllı adamdır, neynədin yaxşı bilir. Tək elə olsun. Amma qardaşı başa sal ki, sabah bu qız burdan çıxıb getməlidir. Mən evimdə artıq problem lazım deyil. Amma onu başa düşdüm. Narahat olma, sabah onsuz da ələ aparıb qız atasına təhvil verəcək. Mən başqa şey deyirəm. Yazıq qız səhərə qədər acından ölməli deyil ki. Yaxşı Kəmalə, yeməyi yeyəndən sonra apar o qıza bir qab yemək ver. Oldu anam. Murad, bax səhər Kəmalənin xəsrinə dəymişsən. Bax, deyirəm sənə, bir də belə şey olmasın, ha. Üzünə demək olmasın, Kəmalə çox yaxşı gəlindi. İndən belə bir-birinizə can deyib can eşidəcəksiniz. Yaxşı? Yaxşı. Gedin evinə! Harada olursun sən? Eşittin! Eşittim, eşittim. Bunları ettire burada. De ki, menden koz koz oynamasın ha. Onun başına bir oyna çarar ki. Eşine rahat ol binek, gel et. Onun başına bir oyna çarar ki. Bugün özüm dağışacağım oyna. Axşamınız xeyir. Axşamınız xeyir. İçəri olar? Əlbəttə ki olar. Məndən niyə soruşursunuz öz evinizdə? İstəyirsiniz pəncərəmi açın, biraz otağın havası dəyişsin, hə? Siz necə istəyirsiniz? Hı.
De görüm özünü necə hiss eləyirsən. Sağ olun. Hər şeyə görə çox sağ olun. Siz olmasaydınız, mən də həyatda yox idim. Əgər xətrinizə dəymişəmsə, mən bağışlayın. Estağfurullah. Hər şey Allahın əlindədir və bu da bir alın yazısı idi. Demək, biz bunu görməliydik və yaşamalıydıq. Yəni, heç bir narazılığa səbəb yoxdur. De görüm, valideynlərin sənə hansı adı veriblər? Adım Güldü. Gül? Ona çox gözəl adın var. Gül. Düzdür. Amma bəxtim hələ üzmə gülməyim. Mən sabah gedəcəm. Daha doğrusu getməliyəm. Anamı görməliyəm, vəziyyəti çox ağırdır. Qulaq az. İstəyirsən, ona yaxşı həkimlər tapılmır. Sözün əsr mənasında klinikalar çoxdur, amma bizim klinikada həqiqətən çox gözəl həkimlər var. Xərçəkin qabağında bütün həkimlər acizdir. Yazıq arvad. Bir sual buna cavab ver. Elə ananın xəstəliyinə görə özünü damdan aşağı atmaq istəyirdi. Mən çox bədbəxtəm. O qədər dərdim var ki, hansını deyim. Məncə, hər şey düzələr və hər şey yaxşı olar. İndi isə artıq gecdir. Mən gedim, burada sənin öz evin kimi. Necə istəyirsən ya? Dincəl istədiyin zaman. Səhər inşallah danışarıq. Yaxşı. Pəncərəni örtü. Sizə necə olmuyordu? Gülmə şəkər qızındır. O deyəsən özünə yağlı müştəridir. Sən Allah bəssay kişi, adam öz qızının dalıca belə danışmaz. Ayıbdır, yekə kişi sən. Mənə gələn gündən mən onu qızdırdan sürmüşəm. Qızın yoxdur. Telefonlara da cavab vermir. Mən də zəng eləmişəm. Gediyyatçinə, birazdan səhər açılır. Pəncərəni də öp. Güllər, çiçəklər bitmir gülüm sən gedən gündən. O gün hələ də getmir gözlərimin önündən. Güllər, çiçəklər bitmir gülüm sən gedən gündən. O gün hələ də getmir gözlərimin önündən. Səndən yoxdur bir xəbər, qaranlıqdır bu şəhər. Sən gəlməzsən səyər, istəmirəm sevgilim açılmasın bu səhər. Səndən yoxdur bir xəbər,
sense eğer istemirem sevgilim açılmasın bu seher. Aygız, haradasın? İşe niye gelmişsin? Benim seni gördüm. Bayağıdan. O melimedeki. Ben bugün gelmeyeceğim. Ne? Gelirsen. Aygız, hastalanmışsın. Dilber Hanım, yormayayım ben, uzatmayayım. Sabah gelirim bu ocağa. Sabah yok, sabah yok. Ele bugün gelmezsen. Aa, bana bak. Harun, istiyorsan maşin gönderin. Alo. Alo. Aygız, alo. Ne oldu? Danıştın onunla? Danıştım Fərhad müəllim. Evdədir, özünə xəstədir. Sabah gələcək. Xəstədir? Bəli. Sabah gəlməsə özündən gəlir. Əli. Hə, ana. Qızı nə bax yola salırsan? Bu gün, ana. Allah bilir nə yuvanın quşudur. Belələrindən nə istəsən gözləmək olar. Ana, tanımadığım qızın haqqında belə danışma. Həm də tanımaya tanımaya heç. Bunlar təşəkkür edirəm. Adamın hər şeyini əlindən alarlar. Sabahın xeyir. Sabahın xeyir. Buyur, gəl. Buyurun, buyurun, əyləşin. Deyəsən, dünən gecə gec yatdınız, hə? Əlinin çənəsi buluşanda səhərə qədər adama yatmağa imkan verməz. Kəmalə. Qızım, atan anan, bacı qardaşın, soruşmaya bulmasın bilə. İstəyirliniz adın var, hı? Hı? Görürsən? Deməli, özün də başa düşürsən ki, gənc qızım, yad kişinin evində qalmağı, daha doğrusu, iki kişinin, iki yad kişinin evində qalmağı heç də yaxşı iş deyil. Ana! Özü də Timboli o kişilərdən biri subay olanda. Subay niyə olur canım? Gül kimi, sona kimi bir adaqlısı var. Özü də ki, bax, küçənin o başında yaşayır. Səkimə gedəcəksiniz? Bir saat yarıma çıxacaq. Onda gedim ustadan maşın götürməyəlim, bir yerdə gedəcəm. Sən bizi niyə aparırsan ki? Özümüz gedərik də, yolu tanımırıq, həmişə getdiyimiz yerdir. Dadaş! Ay, dadaş! Hə, nədir? Yenə nə istəyirsən? Hə, bu uşaq gəlib çıxmadı, yaxı, gülü deyirəm, İnan Allah, səhərəcən gözümə yuxu gedməyim. Heç belə gözümü yummamışam, fikrim zikrim qalıb uşağın yanında. Bu belə şey olmayı, bax, bu uşaq nöş gəlməsin evə. Heç utanırsan, gül o xarabə ayaq basanda dillənəydin də. Qızını döyməyən dizini döyər. Utanıram, valla utanıram. Sənə ərə gəldiyimə görə utanıram, dadaş. Sənin minnətin olsun, buna bax be. Bunun nəyini vırasınız? Zırıldamaqdan başqa bir şey bilmirsən. Sən vura-vura, döyə-döyə. Məni pis günə qoydun, yıxdın yorğan döşəyə. Ay, dadaş, ay, dadaş. Evimi yıxdın mənim, ay, dadaş. Ata dövsə, ged bax, nə gör uşaq ardadır. Bir də mənə bax, bax, kağız yazmışam. Məktub yazmışam, qoymuşam, bax, oradadır. Əgər mənə bir şey olsa, dadaşı, ölü beləsəm, ha, qoy səhə tutub aparsınlar, salsınlar türməyə. Sən mənə görə narahat olma. O içdiyin dərmanlara da bel bağlama. Hədə, ata dörsən, gel gör uşaq ardadır da. Sən gülə görə nigaran olma. Keçən dəfə də belə eləmişdi də, yadından çıxıb? Haçan. Haçan. Haçan, yadından çıxıb anda, haçan. İndi Allah bilə.
Hansı xarabada deyildi? Nə? Puh! Vicdansız! Vicdansız ataya bax! Neçə gündür biz səninlə fikirləşirəm. Deyirəm görəsən sizin toy harada yiyək. Dünən ağlıma əla bir fikir gəlib. Bilirsən toyumuzu harada yiyək, hə? Özün bilirsən ki, təmtərağı sevmir. Harada istəyən onu yiyək. Təmtərağı sevmir nədir? Biz Ağdərbanlarda yiyək. Özümüzə görə adımız sanımız var. Belə də ki, Əli də özünə görə bir kişinin oğludur. Tanınmış adamdır, hörməti var, izzəti var. Təsəddü edirsən. Əla, çox bahalı bir maşını götürürük. Onun gözəl bəziyini, bir 500 dənə ağ gərçəyi götürürük. Bəzək, təmtara, hamısı öz yerində. Təsəddü edirsən. Adam fikirləşəndə tükləri biz-biz olur. Nasıl düşdü? Fikir eləmə. İmkanı çatmasa atama qıyarım kömək eləyər. Fərhad müəllim öz ailəsinə kömək eləsin. Gecə 3-də gəlib evə. Oyaq idim, eşitdim. Sən də demirsən ki, ayda bu nə vaxtın evə gəlməyidir? Bu sənin işin deyil, qarışma. Özün bilərsən. Amma kişi əldən gedir. Sonra gedib göz açan birinə ilişəndə bütün var-yox əldən çıxacaq. Onda nə cavab verəcəksən anamıza? Neyəcəyik? Sənə dedim ki, sənin bu barədə danışmaq istəmirəm. Niyə susursan, ey sən? Yoxsa atamızın yanında gözün kör gəldi? Sənə deyəndə burnunu bilmədiyin işlərə soxma. Deməli, ora burnunu soxmaq lazım deyil. Öz işinlə məşğul ol. Hanı bu şəkillərin, nişanlımdan olan şəkillərin? Yoxsa dünəkindən sonra vurub hamısını sındırmısan? Nə daxili var? Çərçivələr xoşuma gəlmədi, dəyişdirirəm. Mən olsaydım hamısını vurub sındırardım. Elə böyük bir qəbahət eləməyib. Ehtiyac yox. Para lazım gözüm, aparacağım səni. Yox, əli mənə görə baş və iş açma. Onsuz da yetərincə problemlərim var. Mən də bir tərəfdən sənin ki, olmaq istəmirəm. Bugünə qədər nə etməsənsə, hər şeyə görə çox sağ ol. Bundan sonrası özüm gələcəm. Yox, heç bir problem yoxdur. Hara lazım, özüm aparacaq. Gəl. Bir həftə yataq rejimində olmalısan. Gəzmək sənə qətiyyən olmaz. Başa düşürsən dediklərini. Heç narahat olma, İradə xanım. Narahat olma, nə lazımsa hamısını özüm idarə edirəm. Bir də sənə əsəbləşmək heç olmaz. Gördün, nəsə söz söhbət var. Yan keç, bir qulağından al, bir qulağından ver. Mən hansız da içində yürəkdən əsəbləşmirəm. Əcəbləyirsən. İradə xanım, bax nəyin bahasını olursa olsun, bu uşaq da olmalıdır. Xavər xanım, inanın ki, biz də əlimizdən gələn eləyirik ki, bu uşaq sağ salamət həyata gəlsin. Çox minnətdar olarıq, İradə xanım. Belə, gedək siz ötürüm. Sağ olun. Hara getsin? Haradaydın? Bütün gecə anam da mən də narahat olmuşdum. Telefonda da səni çatmıyor. Sənan, mənə görə narahat olmam. Bəlkə heç bu axşam evə gəlmədim. Niyə, nə olur?
Senden çok yorulmuşam. Ben burada tek kalmak isterim. Her şeyden uzaklaşmak isterim. Atama göre belirlirsen ha. Ben anlamımızı fikirleşmirsen ha. Senan. Bak gelersen her şeye başa düşersen ama indi yeri değil. Sen dersler bu oku yaxşı. Bunu verersen ona yaxşı. Dinlemeye göre narahat olmasın. Ben yaxşıyam. Harada kalacaksın? Senan. Zeyf vurdum. Sen git dersen. Gecikeceksen kayıp yazacaklar. Soruşuram. Harada kalacaksın? Refikim günde kalacağım bir hafta. Güvenli yerde. Narahat olma. Hansı refik mi? Senan, sen bana inanmırsan. Dedim ki refikim günde kalacağım. Ben niye uzatırsan? Gel, git dersen. Hoş ve yakışı bak. Senan. Beni görmeye vakti bilmezsin. Yakışı. Sen beni görmemişsin. Hele. Görüştün? Demek burada işliyorsun ha? Bundan başka daha yakışı yer tapabilmezdin. Ne bileyim. Eğer istesen ben sana kömekli yerleyebilirim. Çünkü benim çok tanışlarım, dostlarım var ki yani bu işten alakadardılar ve sana daha yakışı bir yer tapabilirim çalışmak için. Tabii ki eğer istiyorsan sen. Elimin sonu cedi. Bana burası çok rahattı. Hem de ki böylesine hiç mühendik değil, orada çok sıkılarım. De ki ben... Biraz yat, dincəl. Həkimin dediyinə əməl eləmək lazımdır. Qorxuram mən. Nədən qorxursan? Nədən qorxursan, ay qızım? Hər şey yaxşı olacaq. Bir daş altda, bir daş üstdə. Bax, adamın dilindən söz çıxmasa, heç kəs heç nəyi bilməz. Sakit ol. Bəs, amma bəs Allah bunu bağışlayar. Sən lap uşaqsan ki. O qədər günah işlədənlər var ki, heç də belə söz danışmırlar. Heç nədən də qorxmurlar. Neynəmişik biz? Bir ailəni qoruyub saxlamaq istəyirik də. Amma mən getmək istəyirdim, siz qoymadınız. Düz də elədim. Bizim nəsildə boşanan olmayıb. Bir vaxtlar mən sən yaşda olanda, mən də Muradın atası ilə boşanmaq istəyirdim. Amma rəhmətli qaynanam qoymadı. Otuzdurdu məni qarşısında, öyüd nəsiyyət verdi. Ondan sonra boşanmaq fikrini beynimdən bir dəfəlik çıxartdım.
Bizden de her şey yaxşı olacak. Biz de mesela ayrı da axı. Hiç ayrı zat değil. Bax, birce uşaq olan kimi Murat da el ayağını yığışdırıp eve bağlanacak. Bütün kişiler belədir de. Uşaq aileni möhkəmlədir. Peki siz deyən kim olsun? Her şey yaxşı olacak. Sən fikir zad eləməkdən, sən dincəl. Mən də gedim sənə kimi üçün bir şey hazırlayayım. Xəbər yaxşı. Çox sağ ol. Yaxşı. Özü və qulluq elə. Nə olub? Yox, niyə ki? Heç nə olmayıb. Dünən axşam bütün ölkəni vuracaqdım bir-birinə. Yaxşı da Dilbərə zəng elədin. Yoxsa birbaşa zəng vuracaqdım Nazirin özünə. Mənə görə narahat olmayın. Mənə heç nə olası deyil. Yox, Allah eləməmiş, hamımızın başına iş gələ bilər. Mən bura sizi yox. Dilbər xanımı görməyə gəlmişəm. Dilbər nə edirsən? Sənin sözün var ya. Nə sözünüz var? Birisi gün gedirəm Dubaya. Orada bir şəriklərim var. Köhnə şəriklərim. Onlarla müqaviləni təzələyəcəm. Bilirsən də Dubaya tək gitmək düzgün deyil. Darıxdırıcaqlar. Niyə tək gedirsiniz ki? Yoldaşınızla gedin də. Arvanın orada nə işi var? Arvad otursun, boz başını pişirsin. Sən sürə başqa məsələ. Əl vurmayın mənə. Mənə toxunmayın. Ayqədə, sən kimə güvənirsən? Sənin barədə hər şeyi bilirəm. Anan xəstədir, qardaşın pullu üniversitə oxuyur, atan əlinə keçəni verir arağa. Yenə deyim, hı? Noxanda villa, şubalar, qızı, brilliant. Nə istəyirsən, tükəcəm qabağıla. Hı? Sən? Dünyanın ən xoşbəxt qadını olacaqsa dünyanın. Buraxmayın. Gəl, daş tükətəyinə. Mənə lazım bu iş. Buraxmayın. Sizinlə barvadı boşayım mı? Səndən gedək bir yerdə zaksa. İstəyirsən? Buraxmayın. Mən heç yox səndən yatmayacağım. Dünya dağılsa da. Mən
Mən səni arvad eləmək istəyirəm. Arvad, özümə. Özdə sənin barədə hər şeyi bilirəm. Səni də heç yenə bıraxan deyiləm. Laf lazım gəlsə, evimizə də gələcəm, eşitmişsən. Səni əldən bıraxmayacağım, başa düşdün? Utanmırsız. Utanmırsan. Ayım deyil sənə. Atam yaşında kişisən. Ne? Haydi! Hara! Gül, hara gedirsən? Paltarımı değişirəm. Paltarımı değişirəm. Paltarımı değişirəm sonra. Sonra. İt kızı it. Paltarımı değişirəm. Elə bil atasının xarabasındadır. Gülbər! Can Fərhad müəllim. Bax ha. Onu əldən versən, obyektdən də əli büyüsün. Elə özündən. Qardaşım, necəsən? Nətərsən? Nə var deyə? Hər şey qaydasında. Ürəyin başqa nə istəyir? Yox, hər şey qaydasında. Elə mən çay içərəm. Çünki səhərdən evdən çıxmışam. Gülü bir-iki yerə apardım, gətirdim. Bəh, bəh, bəh. Başqa işindən eləmədim. Yox, hər şey qaydasındadır. Deyirəm, Gülü bir-iki yer vardı. Ora apardım, gətirdim. Ona görə heç səhərdən oturmamışam bir yerdə. Səndə nə var, nə yox? Eşdən salamatçılıq. Əli. Hə. Bax, ama anam əslində düz deyir. Nəyi? Düz deyir, bəlkə də Gül yaxşı qızdır, sözüm yox. Amma sən də tək deyilsən, abi. Ləman bilsə ailəmi dağılır. Düz deyilir, valla, onun yerində kim olsa eləyir. Sənə artıq problem lazımdır. Gül kimi yaşayırsan da özüm üçün. Sən müasir adamsan, qardaş. Burada nə var ki? Elə bizim bu adətlərdir də, elə bir-birimizi yıxıb çəkib sürüyür. Yəni, normal bir şeydir də, yəni bir qız intihar eləmək istəyirdi. Mən də ona kömək eləmişəm. Burada nə var bu? Qabahat bir iş görmüşəm mən. Yaxşı, birdən Ləman xəbər tutsa. Görürsən, özün də susursan. Heç bəlkə bugün gəlmədi. Vallahi elə gəlməmək məsləhət. Başın dinc olur. Sən dünəndən bəri mənə nəsə demək istəyirsən. Hə? Sözün var? Həli. Gözəm. Oğlum, nə olur sənə? Nöş gözün bu gündədir. Kim döyüb edə sənə? Heç yıxılmışam. Necə yana heç yıxılanda göz göyərir, göm göydü gözü. Vurublar sənə. Harva vurublar sonra, harun ağrıyır. Bilirsən, Gül gəlmişdi yanıma. Gül, can, anın ölsün, ay Gül. Can, qurban olaram sənə, uşaq evdən işikdən avara düşüb. Nə dedi, mə soruşdu? Soruşdu, dedi ki, narahat olmasın. Hə, hardadır? Rəfiqəsi gildə qalır, bir həftəyə gələcək. Can, uşaq evdən də dərgin düşüb də. Bunu hə. Gül verdi sənə, can. Dedi ki, dərman... Buna baxı, buna baxı. Hardadır o? Hardadır o ləkər? O uşaq haqqında belə deyə bilməzsən. Evinə gəlməyən qız haqqında bundan da betərin deyərlər. Sən əlindən gəlmir də evə. Neynəsin? Hamını didərgin salmısan bu evdə. Yox ki. O pulu da mənə dərman üçün göndərib. Qaytar o. Nə dərman, nə dərman? Bəs biz neyliyik? Acından ölək? Gel işdə də. Ay, sən öləsən. Sağ əlin sağ, ayağın sağ, hamısı yerin. Kəs səsini. Onun şotuna dolanırsan. Bacın haradadır? Bilmirəm adam. Yalan deyirsən. Bu yaq özün dedin ki, rəfiqəsi gildə qalır. Dedim ama bilmirəm, vallahi bilmirəm. Məndən olub mən oxşamayanlar. Düz söz deyən kimi həmişə belə edirsiniz. Bunların tərbiyəsini sən körramsan. Mən körramışam, sən düzəldin. Düzəldirəm. Mən düzəldirəm. Dadaş, onu bilginə ki, səndən zəhləm gedirəm. Murad, maşallah sən əməlli başlı şairsənmiş ki. Çox bəyəndim. Gəl belə bir şey eləyək. Bax, bu yazıların hamısını ispata düşməsin deyə, ya internetdə, ya da bilmirəm, balaca kitabçıq kimi, nəsə bax, belə bir şey çap etdirmək lazımdır. Çünki yazırsan, hər nəsi bir dənə kağızda ispata düşür. Yaxşısan, nə şair, cüzümə qaradır, boşluq olanda yazıram da. Yox, mən bunu çox bəyəndim. Əgər istəyirsə, bu məndə qalsın. Qurbanlısın. Ləmana da oxuyaram bu şeiri. Mütləq. Çox gözəl və dəyərli bir şeir idi. Sən ver bir dənə say susun sənə. Buyur, rəhmət olmasın.
Murad. Hacı. Sənin mənə nəsə deyəcək sözün vardı, elə budur. Hə, sözüm vardı. Bir sən əli. Bir dəqiqə. Hə, buyur. Bağışdı. Alo. Murad. Neynirsən? Gələ bilərsən, təzil işim var səndə. Yaxşı. İndi gəlirəm. Yaxşı. Murad. Nəs olub? Baxışda mən getməliyəm təcil. Rəngin ağarıb e? Nəs oldu? Yo, yo, yo. Akademiyada işim var. İşimlə bağlı, narahat olma. Gəlirəm indi birazdan. Yaxşı. Onda geçmən də birazdan görüşər. Axşam evdə görüşər. Murad. Dəqiq heç bir problem yoxdur ki. Əli bəy, səni yola salmadı. Fərhad müəllim. Düşünürəm. Bağışlayın, salla. Narahat eləyirəm. Sözü de görəm. Bizim uşaqlar gülün yeri tapıb. Evdə yoxdur. Əlini nə inirsən? Ondan danışmaq istəyirdim. Nə sözün var? Mənə de, sonra çıx get. Onlar ona yetdə gözləyin. Biz qonaqpərvər adamıq. Qonağı qapıda saxlamarıq. Amma qonağı da. Yaxşı, nə sözün var de, sonra çıx get. Keç içəri. Murat, səbirli olmaq lazımdır. Tələsmə. Hissi baş dağılı olmur. Fikirləşmək lazımdır. Bunun yolları var. Danışdıqlarımız aramızda qalsın. Xahiş edirəm. Dayan, neysən? Murad! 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 Ata-anan nəyinə məşğuldur? Atam əvvəl mühəndis olub. Zavod bağlanandan sonra işsiz qalıb. Anam devdar qadındır. Xəstədir deyə evdən bayra çıxa bilmir. Allah şəfasını versin. Sağ ol. Niyə? Niyə bu nədir? Niyə? Nə oldu, həkim nə dedi? Həkim? Nə deməliydi ki? Cavabı özündə axtar. Ona görə getmişdin həkimə. Qaydanda bunları deyəsən. Kəmal həkim nə dedi? Sən demə çövdəxan. Kişinin oğlu alim olub mənim üçün. Gör Allahın nə qədər qəzəbinə tuş gəlmişsən ki, bir uşaq nə də onu sənə çox görür. Ağzına gələn danışma. Hər şey yaxşı olacaq. Heç nə də yaxşı olmayacaq. Anı olmasaydı, çoxdan bölgdən çıxıb getmişdim. Ana yattı. Hə, yattı. Gördün, ona yuxu lazım yox. Gözün altına nə olub? Heç yıxılmış amtan. Amma yıxılana oxşamır. Nəysə, özün bilərsən. Yekə oğlansan. Vırça da bilərsən, döylə də bilərsən, döyə də bilərsən. Bacının qeyrətini çəkə də bilərsən. İndi sən mənə kişi kimi düzünü de. O ləçər harada qalır? Bacım haqqında belə danışmadan. Tüz! Kiçik əmənin bacındır. Buna bax. Bu qeyrət namus söhbətidir.
Qardaşa bax. Bacı gecə evə gəlmir. Səhərdə getirib qardaşa pul verir. Sən kimsini gözünlə görən deyərlər. Bacın tək gəlmişdi. Səndən söz soruşuram. Bacın tək gəlmişdi. Yox, bilmirəm. Mən bir veç. Heç olmasa bacının işlədiyi yeri mənə deyə bilərsən, hə? Litir gözümün qabağına. Yaxşı, özün nə işlə məşğulsan? Gül, salam ana. Nəsə olub? Heç bir şey. Onun səhər sözü var. Deyib çıxıb gedəcək. Bilirdim ki, gələcəksən. Nəsə olub? Əli, sənə mənə köməyin lazımdır. Nəsə gözümə bir təhər dəyirsən. Bir dəqiqə. Hə, buyur mənə. Necə? Nə vaxt? Gəlirəm. Murad. Deməli, sən Gülün atasısan. Müdürə xanım, əvvəlcə salam verərlər. Yaxşı, yaxşı. Sözümü Mustafasın de. Qızım anı. Qızın? Hə. Qız sənindir, məndən niyə soruşursan? Tapsın, bizə də xəbər elə. Neçə gündə evə gəlmiş. Anası da xəstə arvaddır. Əl qatıb özünə. Dedim, bəlkə siz bilərsiniz. Bilmirik. Səhər buradaydı. Qatını çırpıb getdi. Hara getdi? Cəhənnəmə. Mən nə bilim hara getdi?